Şabran rayonunun Pirəbədil kəndində yerləşən Pirəbədil Tarix Müzeyinin təmir ehtiyacı var. APA-nın yerli bürosunun verdiyi məlumata görə 160 il əvvəl inşa olunan bu bina 2013-cü ildə ictimai-siyasi xadim Ayna Sultanovanın qardaşı Qəzənfər Musabeyovun ev muzeyi kimi fəaliyyət göstərib. 1862-ci ildə tikilən malikanə Qəzənfər Musabeyovun atası Mahmud Ağabəyə məxsus olub. Muzey əvvəlcə Musabeyovun 80 illik yubileyi münasibəti ilə açılıb və binanın iki otağında fəaliyyət göstərib. 1988-ci ildə Musabeyovun 100 illik yubileyi münasibəti ilə bina tamamilə təmir olunaraq bütünlüklə muzeyin istifadəsinə verilib. 2013-cü ildə muzeyin adı dəyişdirilərək Pirəbədil Tarix Muzeyi kimi fəaliyyət göstərib. Muzeyimizin ekspozisiyası 6 zaldan ibarətdir. Birinci zal Pirəbədil kəndinin tarixinə aiddir. İkinci zal kənd təsərrüfatına aiddir. Üçüncü zal təhsilinə, mədəniyyətinə, səhiyyəsinə aiddir. Dördüncü zalımız sırf xalçaçılığa aiddir. Ona görə ki, Pirəbədil kəndi ta qədimdən bugünə qədər xalçaçılığın mərkəzi olmuşdur. Beşinci zalımız Qəzənfər Musabeyova, altıncı zal isə Ayna Sultanovaya aiddir. Müzeyin tarixi, xarici görünüşü və tikiliş üslubu kəndin qonaqlarının diqqətini cəlb edir. Pişmiş kərpicdən tikilən 2 mərtəbəli muzey binası 14 otaqdan, eyvan və aynabənddən ibarətdir. Muzeydə 2500-ə yaxın eksponat toplanıb. Muzeyimizin ən qədim eksponatı sürtki daşıdır. Bu daş nəsildən nəslə keçmiş bir daşdır. Belə hesablamalarımıza görə haradasa bu daşın 200-ə yaxın yaşı var. Gördüyünüz bu çeşini Pirəbədil çeşnisi adlanır. Bunun çox qəribə bir tarixi var. Deməli, 1912-ci ildə Diba xanım Musabeyeva, yəni Qəzənfər Musabeyevun anası bu bir xalça toxuyub, həmin xalçaya çeşni ilk dəfə köçürülmüş Pirəbədil çeşnisi. Və həmin xalça 1912-ci ildə Sankt-Peterburqda keçiriləcək xalça simpozyumunda sərgilənib. Xalça birinci yeri tutub, qızıl medala layiq görülüb. Muzeydə Quba Şirvan Xalça Məktəbinin nümunələrindən hesab olunan Pirəbədil çeşnisi xalçalarının toxuma prosesini izləmək olar. Vəli Turan, Rizvan Hacıyev, APA TV.